9 may qələbə günü münasibətilə Sumqayıtda 1941-1945-ci illərin Böyük Vətən müharibəsində həlak olmuş döyüşçülərin xatirəsinə ucaldılmış abidənin yanındakı meydanda ümumşəhər tədbiri keçirildi. İkinci Dünya müharibəsində şərəfli döyüş yolu keçən Azərbaycan övladlarının heç vaxt yaddaşlardan silinməyən qəhrəmanlıq və şücayəti gənc nəsil üçün əsl vətənpərvərlik nümunəsidir. Ulu Öndər Heydər Əliyev 1993-cü ildə Respublikamıza rəhbərliyə qayıtdıqdan sonra o zaman unudulmaqda olan 9 may qələbə gününün yenidən dövlət bayramları sırasına daxil edildi. Və bu gündə Heydər Əliyev siyasi kursunun layiqli davamçısı möhtərəm Prezident İlham Əliyev tərəfindən 2-ci Dünya müharibəsi veteranlarının sosial müdafiəsinin güclendirilməsi sahəsində böyük işlər görülüb. 18 yaşında mən əsgəriyə getmişəm. Krasnodardan Ukraynaya qədər vuruşmada olmuşam. 416 Taqandrokda olmuşam. Belarusiya cəbhəsində Xatın kəndi var. Nemeslər o kəndi od vurub yandırmışdı. 321-ci atıcı polk, birinci həmən kəndə bizim polk girib. Qeyd edək ki, təşkil olunan tədbirdə Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, hüquq-mühafizə orqanlarının nümayəndələri, Milli Məclisin deputatları, müharibə veteranları və şəhər ictimaiyyətinin nümayəndələri iştirak etdilər. Tədbirdə faşizmə qarşı mübarizədə həlak olanların xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Tədbir iştirakçıları abidənin önünə tərk çiçəklər düzərək ruhlarına öz ehtiramlarını bildirdilər. Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov veteranlarla görüşüb, onları faşizm üzərində əldə olunmuş qələbə münasibəti ilə təbrik etdi. Onlara ən xoş arzularını çatdırdı. Tədbirdə çıxış edən veteranlar keçdikləri şərəfli ömür yolundan danışaraq öz xatirələrindən söz açıb, onlara göstərilən diqqət və qayğıya görə ölkə rəhbərliyinə minnətdarlıqlarını bildirdilər. Qələbə günü münasibəti ilə keçirilən paradda Milli Ordunun ən saylı hərbi hissəsinin əsgərləri, Şahin hərbi idman oyununda təmsil olunan şəhər məktəblərinin minlərlə şagirdi hərbi orkestrin müşayiəti ilə yürüş etdilər. Yürüş Sumqayıtın 10 minlərlə sakini tərəfindən böyük maraqla qarşılandı. Bəşəriyyət üçün dəhşətli, faciəli fəlakətlər dövrü kimi yadda qalan 2-ci Dünya müharibəsi həmin gün SSRİ-nin qələbə ilə başa çatıb və faşizm süqut edib. Azərbaycan faşizm üzərində tarixi qələbəyə samballı töhfələr verib. Bu şanlı qələbədə böyük payı olan Azərbaycan xalqı cəbhəyə 600 mindən çox oğul və qızını yola salıb. Onların təxminən yarısı döyüş meydanlarından geri qayıtmayıb. Həmin müharibə zamanı göstərdikləri igidliyə görə 130-dan çox Azərbaycan vətəndaşı Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb. 170 mindən çox əskər və zabitimiz isə müxtəlif orden və medallarla təltif edilib. İkinci Dünya müharibəsində qələbənin qazanılmasında Bakı nefti əvəzsiz rol oynayıb. 1941-1945-ci illər müharibəsi zamanı Sovet İttifaqının sərf etdiyi neftin 70%-dən çoxu, benzinin 80%-i, motor yağlarının isə 90%-i Azərbaycanın payına düşüb. Azərbaycan Berlinin alınması zamanı Almaniya səmasında cövlan edən 7000 hərbi təyyarənin yanacaq təchizatında da mühüm rol oynayıb. Azərbaycan kimi vətənimiz.
sonda müharibə veteranlarının şərəfinə bayram süfrəsi təşkil olundu. And içirik, and içirik, and içirik biz, babalardan miras qalmış ulu torpağa, parlayacaq üzül nurlu xoş bir sabaha. Gülü Əliquliyeva, Elbrus İsmailov, Firuzadə Gözəlov, Valid Kərimov, Dünya TV.